Salam dostlar, sizə əmin edirəm ki, bu videonu izlədikdən sonra Avropaya gedərkən xədlərinizə qənaət etmək haqqında yeni fikirləriniz olacaq. Ola bilsin, bəziləriniz bu fikirləri bilir, bəziləriniz üçün isə bildiyi fikirlərdən əlavə yeni fikirlər olacaq. İstənilən halda isə sizin üçün faydalı ola biləcək videoya hazır olun. İlk öncə biletdən başlayaq. Gəlin bilet xərclərimizi necə müəyyən etməyi öyrənək. Avropaya gedərkən çalışın klasik üsuldan istifadə edin, yəni bileti daha öncədən alın. Bu, sizə xərclərinizə qənaət etməkdə kömək olacaq. İkinci olaraq da qeyd edə bilərəm ki, ucuz bilet almaq istəsəniz Azərbaycandan yox, daha çox Gürcüstan üzərindən səyahət edə bilərsiniz. Bir çox hallarda Gürcüstan üzərindən səyahət edərkən daha ucuz bilet əldə etmək imkanınız olacaq. Amma məbləğ çox fərq etmirsə, Bakıdan gedin. Çünki Gürcüstana çatana qədər yorğun düşəcəksiniz. Üstəlik yol boyu əlavə yemək xərclərinizi də nəzərə alın. Həftə sonları səyahət etməyin, çünki bilet daha baha olur. Üstəlik həftə sonu Avropada marketlər bağlı olur. Restoranda nahar etmədə ola bilərsiniz. Çamadan, çanta, bu kimi şeyləri Bakıdan alın. Əvvəlki səyahətlərdən çantanızın təkəri qırılıbsa, yenisini almayın. Təkərini dəyişdirin. Çünki onsuz da əksər hallarda çamadanlar satış yerlərində yığılır. Özünüzlə gedəcəyiniz ölkəyə uyğun valyuta aparın. Misal üçün, Avropa ölkələrindən manatla getməyin. Çünki pulunuzu əksər hallarda dəyişə bilməyəcəksiniz. Dollarla da getməyin, birbaşa avro ilə dəyişib gedin. Gəldiyiniz Avropa ölkəsində qiymətlər sizi qane etmirsə və ucuz restoran tapa bilmirsinizsə, yaxınlığındakı McDonald's-a gedin. Bütün Avropada McDonald's-larda gedib hamburgeri 1 avroya ala bilərsiniz. Getdiyim şəhərdə McDonald's yoxdur deyə bilərsiniz. Narahat olmayın, elə Burger King-də də həmişə hamburgeri 1 avroya satırlar. Üstəlik Wi-Fi və bir çox yerlərdə ödənişdə olan VC ehtiyacınızı da 1 avro ilə təmin edə biləcəksiniz. Əti marketdən yox, xüsusi qəssablardan alın. Özəlliklə namaz qılırsınızsa və ibadət edirsinizsə, halal yolla kəsilmiş ətlər üçün Pakistanlı, Bangladeşli və yaxud da Misirli qəssablardan ət əldə edə bilərsiniz. Bu ətlər adətən market qiymətlərindən daha ucuz olur. Misal üçün, marketdə kilosu 25 avro ətrafında dəyişən qoyun ətinin kilosu həmin marketlərdə 6, 7, bəzən 8 avro ətrafında dəyişə bilir. Endirimləri izləyin. Marketlərdə əsasən qırmızı ilə yazılan qiymətlərə fikir verin. Normalda baha məhsullar satılmayanda endirimdə olur. Narahat olmayın, xarab və keyfiyyətsiz olmur. Sadəcə məqsəd satışı stimullaşdırmaqdır. Çalışın səhər tezdən alış-veriş edin, çünki bəzi endirimdə olan məhsullar səhər tezdən tükənir. Xatırlayıram, İtaliyada marketə ən ucuz yumurtanın rəfi həmişə boş olurdu. Çünki mən həmişə gec gedirdim və heç vaxt ala bilmirdim. Səhər tezdən alınırdı və günortadan sonra ancaq bahalı çeşidlər qalırdı. Çalışın küçə satışlarını qaçırmayın. Həftənin müəyyən günlərində meydanlarda satışlar olur. Həmin satışlarda qiymətlər normaldakından daha ucuz olur. Çörəyi qida balansınızda azaldın. Avropada çörəyin çəki ilə qiymətinə fikir versəniz, 1 kilogramı 3 avrodan ucuz olmayacaq. Halbuki makaronun kilosu 40 sentdir. Düyünün də 1 avro ətrafında dəyişdiyini nəzərə alsaq, deməli çörəyi düyü və ya makaronla tez-tez əvəz etmiş olsanız, xərclərinizə 2-3 qat qənaət etmiş ola bilərsiniz. Velosiped alın. İkinci əl belə olsa, velosiped alıb ucuzaq məsafələrə gedə bilərsiniz. Çünki Avropada velosipedlər üçün xüsusi yollar var. Bu, sizə tez satmaqda kömək olacaq. İctimai nəqliyyatdan bacardığınız qədər az istifadə edin. Misal üçün, burada, Finlandiyada, avtobusların gediş qiyməti məsafəyə görə 3 avrodan başlayır. Yəni, bu bizim pulla 6 manat ətrafında dəyişir. Çalışın, avtobuslardan mümkün qədər az istifadə edin. Daha çox yaxın məsafələrə piyada getməyi tərcih edin. Çalışın, evi universitetə yaxın tutun. Çünki ev uzaq olacağı təqdirdə məcburən ictimai nəqliyyatdan istifadə etməli olacaqsınız. Bu isə əlavə böyük xərc və vaxt ikisi olacaq. Birdən-birə çox alış-veriş etməyin. Məhsullar xarab olacağı halda əlavə xərcləriniz yarana bilər. Və nəhayət, marketlərə çalışın bel çantanızla gedin. Avropada kloklar ətraf mühiti qorumaq məsədi ilə pulludur. Belə dostlar, 20-yə yaxın Avropa ölkəsində olduqdan sonra çalışdım ki, bu videoda təcrübəmi sizlərlə bölüşüm. Sizin də əlavələrinizi kommentdə gözləyirəm. Bu kimi videolarımın davamlı olması üçün kanala abunə olun. Abunə olmuşsunuzsa, bildirişləri aktivləşdirmənizi xahiş edirəm. Özünüzə yaxşı baxın.